Bizde nedense sebepsiz eyforiya, mentiksiz rahatlık var ki sülh sazişi imzalanan kimi Ermeniler ne ettiklerini farkına varacaklar ve hiç vakit bizim senetlere ateş açmayacaklar. Böyle değil. Böyle değil. Ümmet de böyle ola da bilmez. Çünkü sülh sazişi en yakışı her şey olduğu için görmeye çalışsak çerçeve anlaşması. Vessalam. Sülh sazişi hiçbir halde yeni harbe ameliyatları, hem gerginliğini, aşıdurmanı ümumiyyətlə olmayacak ifadesini işletmeye imkan verecek bir sənəd değil. Ermənistan çağdaş tariximizdə, müasir siyasi tariximizdə dəfələrlə sübut edib ki, onun için imza heç nədir. Bu Almata samitinden sonra da böyle oldu, Lissabon samitinden sonra böyle oldu, Kazan samitinden sonra böyle oldu. 2018. yılda Nikol Paşinyan hakimiyete getirilenden sonra olan bütün istisnasız beyanat ve anlaşmaları Ermenistan unuttu. Hemçinin Azerbaycan prezidentiyle Praga görüşünde Katriz'de Paşinyan Azerbaycan arazi bütünlüğünü beyan etmiş. Ama bir kadar sonra Hançer diye tebrik telegramı gönderdi. Hunta'nın tırnak arası müstakilliğiyle bağlı. Daha sonra maliye yardım ağırdı bütçeden. Daha sonra harbiciler gönderdi, minalar gönderdi Laçın yolu vasıtasıyla. Yani bu sübut edir ki Ermenistan imzaladığı senede hürmet koydu. Ermenistan rehberi veyahut da öz imzasına hürmet koydu. Ermenistan için sened imzalandı ya imzalanmadı. Maraqlarının eğer çerçevesinde değilse o senedi ya emel edilmez. Ona göre sülh müqaviləsi imzalandı. Bu o demek değil ki her şey yaxşı olacak. Yok. Özümüzü aldatmayalım. Öyle bir Elçin şey. Bey, Erməni təxribatında bir terrorçu izdə oldu. Əslində qalsa bunu elə rəsmi İrəvan özü də təsdiqlədi. Yəni bunlar kimlər olublar? YEKRAPA üzvləri olublar. Elə ölənlərin hamısı, yaralılar da bu torpağın mühafizəsi könülləri birliyi, yəni YEKRAPA-nın üzvləridir. Terrorçu təşkilatdır və bəllidir və YEKRAPA terrorçularına Ermənistan parlamentinin deputatı Sasun Mikayelyanın başlıq etməsinə dair xəbərlər də var. Yəni bir terror izi ortadadır, amma başka bir mesele de var ki, bu terror devamlı olabilir mi? Elbette ki. Elbette ki. Bu terör devamlı olabilir. Yok, devamlı olacak. O vakta kim ki Ermenistan Konstitüsyonu'nun preambulasında Azerbaycan'a karşı arazi iddiaları lağv edilmiş. O vakta kim ki Eçmiyadzin'deki Ermeni Grigoryan Kilisesi resmi olarak Ermenistan'ın, Büyük Ermenistan'ın, Hayk Nahapet'in irsi olan Ermenistan'ın Ferhat çayından başlayarak Kürt çayına kadar uzandığını itiraf etmeyen Ermeni sayılabilmez ifadesini. Resmen işletmeyecek. O vakta kimi ki Ermeni diasporu sürekli olarak Ermenistan'ın talihi ve geleceğini oyuncağa ve oyun aletine çevirerek pulun müqabilində erməni gəncləri ölümə göndərməyəcək. O vaxta qədər ki, ermənilər anlamayacaqlar ki, onları həmişə qardaş, bacı, dost, strateji müttəfiq deyən ölkələr əslində onlardan həmişə istifadə edirlər. Əsrlər boyu belə olub. 16-cı ildə də belə oldu, 18-də də belə oldu, 15-ci ildə də belə oldu. 1840, 63, 74, 1895, 1899-cu illərdəki hadisələr, olaylar da sübut elədi ki, Ermənistan heç kimə lazım olmayan bir ölkədir. Erməni xalqının müqəddəratını nə hamilər düşünür, nə havadarlar düşünür, nə böyük qardaş və ya böyük bacılar. Bu vaxta ki, ermənilər bu zərərli, toksik, zəhərli ideologiyadan əl çəkməyəcəklər. Versiyalar da olacaq, təxribatlar da olacaq. YEKRAPA kimi ekstremist təşkilatın təbii ki kökündə, iliyində, təbliğatında, ideologiyində, propagandasında dayanan əsas məsələ Türk düşmənçiliyi, Azərbaycan düşmənçiliyi, İslam düşmənçiliyi, milli və mənəvi dəyərlərin şizofrenik səviyyə çatdırılaraq mən sitat gətirirəm sizə. YEKRAPA rəhbərlərindən biri geçen hafta demişti ki,
Ermənilər dünyanın yeganə xalqlarıdır ki, bütün təriqətləri, bütün irqləri, bütün bilikləri özündə birləşdirir. Bu marazmı şərh etmək çox çətindir. Hemen şərh etmək istəməzdim. Gördüm, sıxı sapın. Və burada diqqətimizi çəkən başqa bir məsələ. Ermənistanın silahlanması və bunu etiraf etməsi və bəzi fikirlər ilə Ermənistanın baş naziri tərəfindən açıqlandı. O bildirdi ki, əgər Azərbaycan silahlanırsa, Akıncı pilotsuz uçuş aparatlarını Türkiyədən alırsa, biz niyə silahlanmayaq? Və onun silahlandığı ölkələrin adları da sıralanmışdı. Bu sırada Hindistan var idi, Fransa var idi, Rusiya var idi. Və bu xəbərlər də tirajlandıqca Ermənistan tərəfindən də açıqlamalar gəlir, etiraflar gəlir. Əgər Ermənistan sülh sazişi imzalamaq istəyirsə, belə olan təqdirdə niyə silahlanır, niyə təxribat törədir? Allah eşqilə silahlansınlar. Biz onlara mane olmaq niyyətində deyil. Mənim yadıma qədim bir Qafqaz lətifəsi düşür. Ləzgi qardaşlarımızdan biri dağda qoyun otarmış. Bir de kartal gelir, koyunun birini götürür, aparır. Kafkas kartalları da çok büyük olurlar. Yani erkeği götürüp aparmak gücüne maliktir. Serçe bunu görür, deyir ki, kartal bağır, ben de bağır. Yani kartal hücum eledi, ben de yiyeceğim. Gelir koçun başına koy. Koçu götürmeyse de koçun boynuzuna değer ölür. İndi Azerbaycan silahlanırsa Azerbaycan'ın ona gücü var, potansiyel var, biliği var, hərbi hazır, hərbi peşəkarlıq var. Ermənistanın nəyi var? Gəlin, biz hamımız danışırıq Ermənistan silahlandı, Hindistan silah sattı, Fransa sattı, nə bilim, Rusiya sattı, filan, fəzmekan, bu ümumi sözler. Gəlin konkret məsələlərə baxın. Baxın, Ermənistan Fransa'dan 50 il əvvəl, üzr istəyirəm, 60 il əvvəl istifadəyə və istismara verilmiş tank əleyhinə sistem alır. 60 ilin sistemidir. Son modernizasiyadan sonra cəmisi 3,2 kilometr uzaqlıqdakı tankı vurur. Sadə dillə deyirəm, tamaşaçılarımızın hamısı başa düşsün. Dəyər əzlərinizə. Və yaxud da İrandan raket alır. Və yaxud da ki, raket dedikdə tank əleyhinə raketlərdən nəzərdə tuturam. Və yaxud da Hindistandan reaktiv yaylım ateş sistemi, Pinaka alır veya haubitsa, 155 milimetre çaplı haubitsa alsın. Problem, biz niye Türkiye esasen ve Şerbi Avrupa ülkelerinden emektaşlarımızın hərbi sınav kompleksimizin güçlendirilmesi sayesinde. Çünkü alınmış silah ve sursatın birbirine uygunlaştırılması var. Necə sizin notebookunuzdaki bütün ehtiyat hissələrinin mütləq şəkildə bir-birinə uyğunlaşdırılmalıdır. Windows əməliyyat sistemindəki bütün proqramlar bir-birinə uyğunlaşdırılmalıdır ki, notebookunuz işləsin. Hər dərədən bir yarpaq yığmaqla ordu yaradılmır. O silahların bir-birinə uyğunluğu var, o silahların bir-birindən uzlaşdırılması var, o silah ve texnikanın istifadəsi var vesaire vesaire. Bu medalın Avers tarafı. Yani bir yüzüdür. Medalın diğer yüzü. Revers tarafı. Ondan ibaret. Silah almakla iş bitmir. Bu silahı alanda təlim məşq mərkəzləri olmalıdır. Məsələn, Azərbaycan bəli Türkiyədən Akıncı zərbə puanlarını aldı. Ama necə aldı? Akıncı almakla bağlı niyyət protokolu imzalanan kimi bizim hərbi hava qüvvələrimizin peşəkar nümayəndələri yollandılar Türkiyəyə neçə ay hazırlıq keçdilər. Ondan sonra Azərbaycanda xüsusi mərkəz yaradıldı. Cənab Prezident o mərkəzi getmiş günlərdə. O mərkəz bütün zəruri ehtiyat hissələri, trenajyorlar, təlim tədris vasitələri, əyani vəsaitlərə qədər təmin edildi. Ondan sonra ehtiyat hissələr alındı. Ondan sonra Akıncı alındı. İndi Ermənistan aldı yaxşı o reaktiv yaylım atəşi. Bunun ehtiyat hissələri var, buna qulluq var, bunun sursatı var. Yəni, bu çağdaş dünyamızda silah pazarı elədir ki, siz təyyarə ala bilərsiniz. Ama o təyyarənin bir ehtiyat hissəsi xarab olduysa, siz aldığınız alıcıdan asılı vəziyyətə düşürsünüz. Real misal Türkiyə.
Türkiye yeterince F-16 kırıcıları almıştı. Ama onları yenilemek lazımdı. Onları yani ihtiyaç hisseler ve zaruri texnikayla təmin etmək lazımdı. Ve belə de Türkiye aslı duruma düştü ABŞ Kongresi'nde. Bilirsiniz o mesele ne kadar büyüdü, aylarla müzakirə Bəli. oldu. Ve ABŞ yeniden şərt koydu. aktuallaşıp bu mevzu. Bəli. Ondan sonra ehtiyat hisseleri satmağı ve zaruri yenilenme, modernizasiya paketini satmağa razılıq verdi. Yalnız ondan sonra Ermənistan hələ fərqində deyil ki, Fransa'dan o dranduletleri konserve banklarını almaqla Fransa hərbi sənaye kompleksinde ne derecede asılı vəziyyətə düşür. Ermənistan hələ fərqində deyil ki, Hindistan'ın heç bir real döyüş şəraitində sınanmamış, test edilməmiş silahlarını, ala yarımçıq, yarım fabrikat olan silahlarını almaqla Hindistan şirkətlərindən nə qədər asılı vəziyyətə düşür. Azərbaycan bunu etmir. Azərbaycan 2024-cü il üçün nəzərdə tutulmuş dövlət xərclərində 1,5 milyard dollar yalnız və yalnız yerli hərbi sənaye kompleksinin dəstəklənməsi və istehsal artımını təşviq edilməsinə işlənəcək. 1,5 milyard dollar sadəcə bir daha təkrar edirəm yerli sənaye kompleksi, hərbi sənaye kompleksi üçün. Ermənistanın isə 2024-cü ildə bütün müdafiə xərcləri 1,4 milyard dollar. Yəni müqayisə mümkün deyil. Çünki bizim müdafiə xərclərimiz var, hərbi sənaye xərclərimiz var, sursat alışlarımız var. Azərbaycan ordusu hər ay geniş miqyaslı təlimlər keçirir. Bu təlimlər ən kiçiyi, ən məhdudunu, ən qapalısını, sərfiyyat həcmi ən azı 4-5 milyon manat. 4-5 milyon manatı Ermənistan Müdafiə Naziri hər ay xərcləyə bilər? Yox demək. Biz hansı müharibə, hansı paritet mümkünlüyündən ehtimalından danışırıq ki, Azərbaycanda qoşun növləri arasında kommunikasiya, qoşun növləri arasında hücum və müdafiə taktikaları arasında uzlaşma səviyyəsi, təminat səviyyəsi, ərzaq təminatına qədər üzr istəyirəm səviyyə müqayisə olunmaz bir səviyyədir. Biz nədən danışırıq? Ermənistan müharibə apara bilər, problem deyil. Müharibəni dözmək lazım. İqtisadiyyatı uyğunlaşdırmaq, insan resurslarından təmin etmək, iqtisadi, maliyyə resurs, texniki resurslar, müharibə elə belə şey deyil. Məsələn, Ukrayna'da gedən Rusiyanın işğalçı müharibəsində hər gün 50 min artilleriya sursatından, mərmisindən istifadə olunur. Her gün. Ukrayna bu müharibəni başlayanda ağlına belə gətirə bilməzdi ki, bu qədər xərclər olacaq. Ukrayna Zirehli Texnika Parkının 80% sıradan çıxar. Ona göre yok ki, Ukraynalar pis görüşür. Yok. Ona göre ki, Gərb verdiği vədləri yerine getirmir. Ukrayna Zirehli Texnikanı yeterince təmin edir. Bu kadar bəs. Ona göre, müharibədən danışanda, mesela bunu danışırlar, emosiyalar, korku, gözlenti, bunlar hamısını anlaşılan hisler. Ama reallık hissi de odur ki, müharibəni kaçınılmaz veya da kaçınılması mümkün eden şartların antagonizmine, ciddiyetine biz baktığında görürük ki Ermənistan için müharibə İtalyanların bir sözü var, finit ile komedyanın sonu olacak. Yani muharebe olmayacak. Yok, ben onu size açık diyelim, yok.